Bəstəkar Rüstəmov Eldar Səidoğlu 13 iyul 1946-cı ildə anadan olub. O, skripka və piano üçün sonatı 1990-cı il. Sən gedəndən romansı 1991-ci il. Solist, xor və simfonik orkestr üçün Heyranam Vətən Odası 1992-ci il. Solo skripka üçün sonatı 1994-cü il. 2 akapella xoru Səadət Nəğməsi Bahar 1996-cı il. Düşdü yada romansı 1998-ci il. Kiçik tərkibli simfonik orkestr üçün Meşə Nağlı Suitası 1999-cu il. Bir də baxsam mənə akapella xoru 2001-ci il. Xor və simfonik orkestr üçün işləmələr 1990-2001-ci illər. Haqqın səsi 1994-cü il. Bəxt üzüyü filmi 1991-ci il. Qoca Paldın nağılı 1984-cü il. Mən Xəzəri görürəm 1980-ci il. Təqib 1984-cü il. Yay gününün xəzan yarpaqları 1986-cı il və digər sənətli filmlərinə musiqi və başqa bəstələrinin müəllifidir.